Salam, hər vaxtınız xeyir, hörmətlə səhv üzvlərim. Bugünkü bizim mövzumuz mənzil tikintisi ilə məşğul olan şəxslərin ödəyəcəyi vergi ilə bağlıdır. Ekranda gördüyünüz bu isə yaşayış sahəsi üzrə ödəniləcək vergi üçün hesablanan düsturdur və əmsallar qeyd olunub. Burada əsas 45 manatdır, yəni bina tikintisi ilə məşğul olan şəxslər üçün tətbiq olunan baza məbləği və 1.5 qeyri yaşayış sahələri üçün tətbiq olunan əmsal. Misalda da görürsünüz, Emin MTK Bakı şəhərində zona 1-də ümumi yaşayış sahəsi 20.000 kvadrat metr olan bina tikintisi ilə məşğuldur və bu halda onun ödəməli olduğu rüblik sadələşmiş vergi məbləği aşağıdakı qaydada hesablanır. Yaşayış sahəsinin kvadrat metri, yəni binanın sahəsi 20.000 kvadrat metr, baza məbləği 45 manat, yəni bina tikintisi ilə məşğul olan şəxslər üçün tətbiq olunan baza məbləği və 4 isə zona əmsaldır. Birinci zonada yerləşdiyi üçün 4-ə vurulur. Bölünsün 10 isə rüb üçün nəzərdə tutulan əmsaldır. Və bu halda o 360.000 manat sadələşmiş vergi ödəməlidir. Misal 2. Tikinti fəaliyyəti ilə məşğul olan fiziki şəxs Zakir Məmmədov Gəncə şəhərində ümumi sahəsi 7.000 kvadrat metr olan, yəni 4.000 kvadrat yaşayış, 3.000 kvadrat isə qeyri yaşayış sahəsi olan bina tikir. Bu halda onun ödəməli olduğu sadələşmiş vergi aşağıdakı kimi hesablanır. 4.000 kvadrat vurulsun 45 manat və vurulsun 1.5. Burada 1.5 Gəncə şəhəri üzrə olan əmsalla bağlıdır. Bu həm də Sumqayıtda eyni əmsaldır və Xırdalan şəhəri üçün eyni əmsal götürülür 1.5 və nəticədə 270.000 manat olur. Burada yaşayış sahəsi, baza məbləği və zon əmsalı gördüyünüz kimi qeyd olunub. İkinci hissədə isə 3.000 kvadrat metr olan qeyri yaşayış sahəsidir və vurulur 45-ə yuxarıdakı qaydada kimi. Sadəcə burada 1.5 hissəsi var. Bu isə qeyri yaşayış sahəsinin əmsalıdır. Nəticədə 303.750 manat olur. 270.000, yəni birinci hissədə olan qeyri yaşayış sahəsi üzrə məbləğ, üstə gəl qeyri yaşayış sahəsi üzrə məbləğ bölünür rüb ərzində götürülən əmsala və nəticədə 57.375 manat məbləğ ödəyəcək, yəni rüb üçün nəzərdə tutulan məbləği ödəməli olacaq. Misal 3-ə nəzər yetirək. Burada bina tikintisi ilə fəaliyyət ilə məşğul olan Adil Vəliyev Bakı şəhəri üzrə birinci zonada 4 ümumi sahəsi 10.000 kvadrat metr olan bina tikir. Layihə smetə sənədlərinə əsasən tikiləcək binanın ümumi sahəsi 8.000 kvadrat metrdir. Yaşayış sahəsi 2.000-dir. Yenə eyni qayda üzrə göstəricidir. Sadəcə olaraq burada artıq ona bölünmür. Və bu halda 1.980.000 manat vergi ödəməlidir. Misal 4-də Samir Məmmədov tərəfindən Xırdalan şəhəri üzrə ümumi sahəsi 7.000 kvadrat metr
olan bina tikilir. Layihə smeta sənədlərinə əsasən tikiləcək binanın sahəsi 8000-dir, yəni 1000 kvadratı burada qeyri yaşayış sahəsinə aiddir. Və eyni qayda olaraq hesablanır və nəticədə 641.250 manat vergi ödəməlidir. Və digər region və şəhərlər üzrə əmsallar burada qeyd olunub, yəni bu ssılqaya keçid də nəzər salsanız, artıq digər rayon və şəhərlər üzrə eyni qayda olaraq hesablama apara bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, sağ olun.